Ötən gün saat 17.30-da başlayan və 10 saat davam edən məlum Moskva görüşü bitdi. Bitdi və 3 ölkənin xarici işlər nazirlərinin səhərə yaxın birgə mətbuat konfransı baş tutdu. Rusiya, Azərbaycan və Ermənistan diplomatlarının indiyə qədərki ən uzun müzakirəsinin nəticəsi olaraq atəşkəs razılığına gəlindiyi bildirildi. Razılıq əsasən Azərbaycan və Ermənistan tərəfi arasında 10 oktyabr, yəni bu gün saat 12-radalardan Bəlxaq Qırmızı Xaç Komitəsinin vasitəçiliyi və kriteriyalarına uyğun olaraq hərbi əsirlərin və saxlanılan şəxslərin dəyişdirilməsi və meydlərin mübadiləsi üçün humanitar məqsədlərlə atəşkəs elan olunur. Atəşkəs rejiminin konkret parametrləri əlavə olaraq razılaşdırılacaq. Azərbaycan və Ermənistan Ahitəti Minsk qrupun həm sədrlərinin vasitəçiliyi ilə tənzimlənmənin əsas prinsipləri əsasında müzakirənin tezliklə sülh yolu ilə həlli məqsədilə substektiv danışıqlara başlayırlar. Tərəflər danışıqlar formatının dəyişdirilməsini təsdiq edirlər.